5 mart bədən tərbiyəsi və idman günü ilə əlaqədar Gəncə 2019-cu ilin Avropa İdman Şəhəri layihəsinin təntənəli açılış mərasimi keçirilib. Heydər Əliyev Park kompleksində keçirilən açılış mərasimində Avropa İdman Paytaxtları və Şəhərləri Federasiyasının rəsmi nümayəndələri, Gənclər və İdman Naziri Azad Rəhimov, Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə və idman ictimaiyyətinin digər tanınmış üzvləri iştirak ediblər. Təntənəli açılış mərasimində Heydər Əliyev mərkəzinin önündən start verilib. Mərkəzdən amfiteatrdakı olan məsafədə Gəncə şəhərini bir çox yerli və beynəlxalq əhəmiyyətli yarışlarda təmsil edən idmançıların nümunəvi çıxışları olub. İdmançıları ürəkdən təbrik edirəm. Bu həqiqətən gözəl bayramdır. 2005-ci ildə 4 mart tarixində cənab prezidentin sərəncamı ilə bu bayram təsis olunub Azərbaycanda, o gündən qeyd olunur və heç təsadüfü deyil ki, bu səfər bu bayramı biz Gəncə şəhərində keçiririk. Gəncə şəhəri son illərdə həm də Avropanın mədəniyyət paytaxtı, gənclər paytaxtı seçilib və bu il nəhayət Gənclər şəhəri Avropanın Gənclər Şəhərlər Konfederasiyasının qərarına əsasən idman şəhəri kimi təsis olunubdur və biz burada belə düşünürük ki, il boyu müxtəlif tədbirlər keçirəcək, kütləvi tədbirlər keçirəcək və ən əsası da bizim məqsədimiz ondan ibarətdir ki, sağlam həyat tərzini təbliği bütün idmançıları bir araya gətirməsi və sözsüz ki, növbəti illərdə Gəncədən yeni çempionların Azərbaycana gətirilməsi, Azərbaycanın bayrağı Gəncə şəhərinin çempionlarının tərəfindən ucaldılması. Tədbirdə Gəncə və İdman Nazirliyinin sifarişi ilə xüsusi olaraq hazırlanmış Karvan filmi mərasim iştirakçılarına təqdim edilib. Qeyd edək ki, Gəncə şəhəri 2019-cu ilin Avropa İdman Şəhəri elan edilib. Belçika Krallığının paytaxtı Brüsseldə Avropanın İdman Paytaxtı və Avropanın İdman Şəhəri titullarını qazanan şəhərlərin rəsmi təltif olma mərasimi keçirilib. Tədbirdə Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramovun başlıq etdiyi nümayəndə heyəti 2019-cu il üçün Avropanın İdman Şəhəri titulunu əks etdirən rəsmi bayrağı qəbul edib. Avropanın İdman Şəhəri titulunu MDB ölkələri arasında ilk dəfə Gəncə şəhəri qazanıb.